Biz yediriyi haçmaza. Ha, Coşkun müəllim, səfərimiz davam edir. Allah rəhmət eləsin. İstiqamət yeri, ekspedisiyamız uğurla davam edir. Ekskursiya yox, ekspedisiya. Üzü Xaçmaza gedir inşallah. Lənkəranla bağlı sual-cavab var, yadındadır. Ha, indi Xaçmazlandır, can. Orada kim mutdur? Və Rafael bütün gecəni Google-da oturur, qıraqlar. Yox, yox, and içdi xəbəri yox, heç atmışdır. Əlimi ürəyimin üstünə qoyub vicdanla deyirəm ki, keçən dəfədən bura Google-da girib Xaçmaz haqqında heç bir məlumat toplamamışam ki, özümə də maraqlıdır ki, belə öyrənim. Birinci sualımız. Xaçmaz rayonu neçənci ildə yaradılıb? Bu rayon statusu rəsmi. Variant 1943, aha, 1915, 1930, 1990 və 2024-cü ildə. Rayon adını alıb. Və sənin fikrincə? Mənim fikrimcə 2024-də. 2020. Ab Kənan lalası da nə? Mən 1943-cü ili seçirəm. 43-cü ildir. 1943-cü ildə. 1943. Bəli. İkinci sual. Xaçmaz deyəndə ilk yada düşən tərəvəz. Pomidor, xaçmaz, pomidor. İmkan verir, cavablar deyim da, pomidor, pomidor. Yanında da yumurta oldu, pomidor, pomidor yumurta. Pomidor, xaçmaz, pomidoru. Badımcan, pomidor, bibar, xiyar. Va, birazdan xaçmaz pomidoru bağlayırlar, pomidor, xanımlar. Pomidor, pomidor. Əlbəttə ki, pomidor. Variantları da demir. Hamısı xaçmaz pomidoru. Gözü ikisi də sıradır. Səhnəciklərin birində də yadıma düşür ki, radio səhnəciyində hətta orada xaçmazdan balonda gələn xiyar turşusu da var idi. Biz sizi eşidirik. Nəsən bağlantı alır mı? Eşidirik. Eşidirik biz sizi və telefon xəttində biz sizə alo deyirik. Bəli. Alo? Yətər də la, qardaş. Heycahanlıqdır. Lap yaxşıdır. Sizcə necədir? Siz deyəsən neft çalmadan zəng edirsiniz, qardaş, hə? Haradan bildin, la? Neft çalmadan zəng edirəm, nənə? Üçüncü sualımız. Xaçmazda hansı dəmir yolu keçir? Bakı-Moskva, Bakı-Xaçmaz, Xaçmaz-Moskva, Xaçmaz-Quba. Bakı-Moskva bilirəm, oradan gəlib keçir. O SDK filan böşmək, oradan keçib gedir də, yəni sərhəd olaraq. Bakı-Moskva. Xaçmaz-Moskva olar. Şo, okey, qəbul olundu. Dördüncü sualımız. Xaçmazda neçə xalqın nümayəndəsi yaşayır? Bir variant demə, 9. 18, 30, 9. 9. Saydın mı lan? 9. 9'u seçirəm. Say lan! Burada 9 millət, ləzgilər, azərbaycanlılar, Yahudi, Talış, Rus. Talış, Rus ola bilər, Talış biraz bu zonaya yaxın deyil, amma... Nə oldu lan? Bax, ləzgilər ola bilər, azərbaycanlılar təbii ki, ruslar ola bilər. Onu demirsən, atamı görə atma onu demirsən. Biz ödə ki, qalıram 9-un üstündə. Okey, 9. Xaçmaz rayonunun Olimpiya İdman Kompleksi neçən... Olimpiya İdman Kompleksində neçə tamaşaçı yeri var? 1020, 900, 1500, 2000. 900. 1200. 1200 Allah xeyir versin. Allah xeyir versin. Okey. Xaçmaz rayonu şimaldan hansı şəhərlə harayla yara. Axı biz qanmırıq, sən nə danışırsan? Xaçmaz rayonu şimalda, harayla sərhəddir. Rusiya Federasiyası,
Quba, Qusar, Şabran. Deməli, Xaçmazın şimal Xaçmazdan Nabrana da gedir, Xudat da var. Bu tərəfdən də Qubadır. Rusiyanın təbii ki. Xaçmaz cəmadı iddia edir ki, məhz bu əşya Xaçmazda icad olunub. Və diqqətlə qulaq as, tapasdan 100%. Stəkan, samavar, çaynik, jacuzzi. Jacuzzi Mənə gəl ki, sima var. Samavarı deyərlər yəni. Girəndə də heca da var girəndə. Qısacan perifkasını çəkəsə yəni. O Lənkəranda da var axı o. Yox, Lənkəranda çaya görə var, samavara görə yoxdur. Burada samavarın özünə görə. Biz Xaçmazın Qaraqurtlu kəndində olmuşuq. Sən əzədə. Toyda olmuşuq. Neyinim? Orada bizim sevimli aktrisamız Xalidə xanım oradandı. Onda gəlməyin boynuma. Rusiya ilə Xaçmaz rayonunun sərhədi neçə kilometrdir? Rayonun o sərhədi var, sərhəd uzunluğu var. Hə. 30, 10, 28, 14. Xaçmazdan sonra axı şey gəlir, sırazu. Hə. 10 metr idi. Neçə? 5 metr. 28 olar. 30 neçə oldu orada? 30. 30. 28 olar. Bir dənə də hansı variant ola bilər misal üçün? Məsələn. 2 kilometr artırım. 14 kilometr. Allah xeyir versin. Çənlibel parkının rəmzi hansı fiqurdur? Lempə. Fiqur yoxdur. Havadan asılmış çaynik, qılınc, Koroğlu'nun heykeli. Kaç yerim, ben variant zat gelme buradan. Babe. Ey Koroğlu. Çenlibel Koroğlu. Şu da, şu da mantıklı da, dükkanın. Final yağının kablaştırmasında hansı renkler üstünlük təşkil edir? Bak final yağı, yadına saldın qabını. Tutulkanı. Ay sula, yadın. Hansı rənglər orada daha çoxdur? Sarı, deyirəm, sarı qapaqdır. Ya da deyirəm, imkan verdiyim daha. Ağ sarı, sarı qırmızı, ağ qırmızı, sarı çəhrayı. Bir variant deməliyəm da. Sarı qırmızı. Biz istəmişik. Bax, bax, bizim cəhb. Bir alqış. Açmazda final var. Bak, yox, sarı qırmızı. Bir də qara göy. Qara göy mü? Hansı rəngləri dedin sən? Sarı? Sarı qırmızı. Tutulka özü yağa görə sarı görsənir. Aha, üstündən var. Üstündə də sarı iyi, öncə günə baxandır ya qarğı dalda. Xey, qırmızı deyim. Yo, yo, yo. Sarı deyim. Deyəm də. Salamlayırıq sizlərə də. Bu şəhərdən kollektivinə salamlayırıq. Xoş gəlmişsiniz rayonumuza. Çox gözəl təəssüratlarımız var. Bugünkü bu günümüzlə bağlı səhərdən saat 11-dən bu şəhərdən kollektivi burada. Bu bizim yerli bədəni sevərlər üçün, teatr sevərlər üçün bu gözəl bir günü hazırlığına məşğul. İnşallah günün sonu uğurlu olar. Yeni-yeni nailiyyətlər arzulayırıq bu şəhərdən kollektivinə, yaradıcı qrupuna. İnşallah uğurların davamlı olmasını arzulayırıq. Rafael ilə Coşkunun konserini gəlmişik. Çox kimə görürsün Rafael Coşkunu? Hər ikisinə. Birin-birindən ayıra bilmər. Yeni uğurlar, yeni rollar. Nə həyatda yaxşı şey var, onları arzulayıram. Rafael ilə Coşkun da ki, o Azərbaycanın cərəyağlar. Mən xətirini çox istəyirəm. Allah ruzuzu versin. Ancaq, ancaq, gözəl, gözəl tamaşalar. Əsas can sağlığı uğurlar. Hoş gördük Xaçmaz. Hakla düzlə, ədalətlə, irəli gedir millətin.
ilhamladı ümidimiz, ileri gedir milletimiz. Gün günden uzalan devletimiz, Hezer'in dalgasıdır zinetimiz. Mükeddestir ocağımız, ana vatan Azerbaycan. Işık saçan ala vatan Azerbaycan, yaşa var ol Azerbaycan. Hey! Zefer seninledir her an, gelenceye ışık saçan ala vatan Azerbaycan, yaşa var ol Azerbaycan. Eşk olsun sizlere, hoş gördük sizi. Azerbaycanımızın güzel gülşelerinden biri olan Şimal kapımız Haçmaz'da. Sizi hoş gördük aziz Haçmazlılar. Hoş geldiniz. Çok şadam bu güzel alkışlarınız için öz adımdan, bütün bu şehirde İstirada Tiyatrı'nın kolektif adından size sonsuz teşekkürlerimi bildirem. Çok sağ olun ki bugün bizi tek koymazız, bizimle iştirak edirsiniz. Güzel günler, hoş günler arzuluyorum size benim ezlerim. Bu şehirde final var. Bence bir finalımızı bir güzel alkışlayalım benim ezlerim. Burada da bizim kırmızı, al kırmızı çeterimiz var ki onun da yanında bir sandıkçamız kurulup final yağları alırsınız. Final yağları alırsınız. Necə ki istifadə edirsiniz Azərbaycan mətbəxində çox gözəl alınır. Və Azərbaycan təamları da çox ləziz alınır. Final yağları alırsınız və final yağların çeklərini bax bayırda kırmızı çətirin altında əziz tamaşaçılar bizi bayırda da çöldə də belə deyək ki monitor vasitəsilə izləyənlər var. Buradan bir alqış göndərək onlara. Burada imkanı olmayanlar belə deyək o vaxt baxımından burada iştirak eləməyənlərə, oradakılara da salam olsun. Xülasə, final yağlarının o çeklərini ora atırsınız və biz proqramın sonunda, verilişimizin sonunda, bizim bu gecəmizin sonunda həmin o loteriya oynanılır. 5, səhv eləmirəmsə, 5 şanslı tamaşaçı seçilir və bu şəhərdə heyəti Azərbaycanımızın görkəmli gülüş simvolları hal-hazırda Azərbaycanımızın əməkdar artistləri Rafael İskəndərov və Coşqun Rəhimov və təbii ki prodüser Müşfiq Abbasov sizin evlərinizə qonaq olur. Çox özəl və çox gözəl hədiyyələri ilə, bildiyim qədərilə çox maraqlı hədiyyələrdir. Valla biraz söyləməsi də ayıbdır, çox bahalı hədiyyələrdir. 5 şanslı tamaşaçıya bax bu hədiyyələr təqdim olunur. Kim bilir onların arasında təbii ki sizlər varsınız. Ona görə fəal olun. Bu final yağlarının çeklərini atın o necə deyərlər sandıqçaya və biz konsertimizin sonunda loteriyanı təşkil edəcəyik. Hələliksə xoş gəldiniz bizim bu şəhərdə finala. Azərbaycanımızın əməkdar artistləri Coşqun və Rafael üçün bir isti, bir gözəl alqış göndərək bizi eşidirlər onlar. Daha gürültülü, onlara layık. Oturun, oturun, sakit olun. Məktəbimizin midrəsi gəlir. Xahiş edirəm. Alqışlayaq. Salam, hoş gördük hamınızı. Necə söz? Əl çalın, əl çalın. Daha gürültülü. Ay, sağ ol, ay, sağ ol. Maşallah, maşallah. Müəllimələrimiz yaxşıdır, aktivdir. Tərbiyələndirmişəm. Zalımız balacadır. Bu zalı gərək biraz da böyüdək. Zaten ürəyimiz genişdir. Ürəyimiz genişdir, yox. Eşidirsiniz mən oradan. Hə? Sesimiz gəlsin. Bir de ses ver bu sinyaya. İnsanda olan cüssə, sen alan dolan senin yanında sıfır. Turla zibil vedresinə. Mamana denen kulokun içine üzeri çoğul kesilsin. Onu kırmızı lente bağlasın boynundan.
Bir tane yakışı göz mıncığı asıyorsun. Yakışı, ağızı yakışı. Cibine de koyun. Yani göz değmezsen, göz değmezsen. O niye bilirsen? Dağıtırsan, dağıtmak lazımdır. Oyuna giden bir tane. Aça. Sakla, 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 bala. Sinkron, bala, sinkron. Bilmirsen nedir? O bilmir, o bilmir. Bu bilmir sinkron, bu külbaşın oğlu bilmir. Sen ki bilirsen, sinkron yeni bir yerde oynamalı, bir yerde oynayacaksın. Bu ne oynuyor, sen de onu oyna. Çok pis oynuyorsan sen. Hmm. Ama bu, öyle bir ki kosansan bunun rakkasıdır. İstihdattır da istihdattır. Çöz olun, çöz olun. Ferhat Mert bizim sahnemizde. Yine bu şehirde üst üste geldik. Neyle başka bir şehrimiz yok. Belki de biz hoşbakt olabilirdik. Belki de hoşbaktik, haberimiz yok. Bizi çölde izleyenler de var. Monitör ekran karşısında bizi izleyenler var. Bu şehirdenin bu şehirde final Kaçmaz'da konserti için bilirsiniz. Güzel bir uluş oynanılır. Çok güzel, kıymetli, değerli hediyeler. Bunun için ne edirsiniz? Sadece ve sadece final yağları alırsınız. Çeklerin de bayırda kırmızı çatırın altındaki sandıkçamıza atırsınız ve bizim konsert programının sonunda aziz tamaşaçılar, bak bu uluş oynanılacak. 5 en şanslı tamaşaçımıza Azerbaycanımızın güzel emektar artistleri Coşkun, Rafael, ümumiyyətlə bu şəhərdə komandası evlərə qonaq gələcək və bunlar çəkiliş nə olacaq? Sizə dəyərli, qiymətli hədiyyələr təqdim olunacaq. Odur ki, tələsin, əziz tamaşaçılarımız, sizi gözləyirik və söylədiyim kimi, konsertin sonunda bu uduş sizin gözünüz qarşısında sizə təqdim olunacaq. Bir daha xoş gördük sizi. Mən istəyirəm ki, bugünkü gecəmizin ortaya ərsəyə gəlməsində əməyi keçən insanları qeyd edeyim, əziz tamaşaçılar, bilirsiniz. Çox böyük məmnuniyyətlə istəyirəm söyləyim ki, Azərbaycan Respublikasının Mədəniyyət Naziri Adil Kərimliyə təşəkkürümüzü bildirir. Eyni zamanda Quba Xaçmaz Regional Mədəniyyət İdarəsinin rəisi Ramil Rəhimova təşəkkürlərimizi bildirir. Ramil bəy, minnətdarıq sizə. Təbii ki, Xaçmaz rayon icra hakimiyyətinə biz buradan sonsuz təşəkkürlərimizi bildiririk. Elnur Rızaevə bir alqış səsləndirək Elnur bəyin də şərəfinə. Eşk olsun şimallı, cənublu, şərqli, qərbli Azərbaycanımıza. Gözəl Azərbaycanımıza. Səidə Dadaşova buyursun. Gəl. Bizim burada emek müəllimimiz kimdir bu? Cavanşir Məmmədov. Bu ne müəllimidir? Oğlan emek müəllimim. Oğlanlara emek müəllimi. Emek müəllimi çok güzel dülgərlik bacarır ve bütün katleti o bişirən bak budur. Əli, aşık Əli. Bəli. Ama Əlinin duzu var. Əli Mirəliyevi biz psikolog kimi məktəbimizə cəlb elədik. Belə, o rəhmətə gedən ədəbiyyat müəllimimiz var idi. Onun yerinə bunu götürmüşsün. Onun yerinə Elza xanımı götürmüşsün ki, öz gözəl, mənalı şeyləri ilə uşaqlarımızın beynini doldursun. Düz elə uşaqlar işlə başa düşmürlər. Neysə. Bu bizim ingilis dili müəlliməmizdir. Maral Tahir qızı. O deyir ki, mən bilirəm ki, mən ingilis dili bilmirəm. Ana dili müəllimi. Kto? Manana. Caparidze. Bəli. Bu qız Azərbaycan dilinə danışa bilir? Səndən fərqli olaraq yaxşı danışır. Şirin dinar, yemeye şirin dinar. Sağ olsun kohum kardeş, hamıya şirin dinar. Ezizim şirin dinar, yemeye şirin dinar. Sağ olsun kohum kardeş, hamıya şirin dinar. Ezizin yanına oyna, bakıp oyuna. O gün olsun biz gelin bu kızların toyuna. Bir
gözəl alqış istəyirəm sizlərdən bu layihə üçün. Və hal-hazırda bu şəhərdə səhnəsində milyonçuların şovsu efirdədir. Rəşid müəllimi studiyamıza oyun üçün dəvət eləyirəm. Rəşid müəllim, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Öpəcəm əzə. Sağ olun, sağ olun. Baxma istəyir, salam mülüç. Muskan səsini biraz aşağı elə, təpəmə düşür. Misal üçün, mənim indi burnum yekədir, Allah verən burundur. Mən nə qarım, gedim ora buramı kəstirim, burnumu kəstirim, balaca yerimi böyüdüm, böyük yerimi balacadım. Ma nə deyəcələr, hə? Deməcələr mi ma çıxadı, hə bu? Ay, ayıbdır, hə? Dünya ona görə dağılır da, hə? Ona görə cavab A plastikdir, növbəti sual gəlsin. Cavab A və bu doğru cavabdır. Gədəbəy xəngəli, pua, kartoflu zatı üstünün soğançası, quru tuzada, səpifsan belə elə bir ki, dünya sənindir. Özü onun o qıymasını final yağınlar sizdə. Sən də oturub yevçəndə demsən ki, o gün olsun, gedək Şuşada, Şuşada gedib yevçək. Bax, o da öz aktuallığını itirib, artıq biz Şuşada yevçirik. Maşallah. İndi... İndi oturub Yevçəndə deyirlər ki, hə, o gün olsun, Zəngəzurda Yevçək, Basar Keçərdə Yevçək, Göyçədə Yevçək, İravanda Yevçək, biz ona layiq olan millətdir, İnşallah. Son, iki, üç, dört. Yukarıdakiler, buyurun. Değil sen yanında kalacağım ben. Çok güzel fikirdi, kal sana kurban. Değil sen yanında kalacağım ben. Çok güzel fikirdi, kal sana kurban. Ne zaman istersen ez canımı. Kumral gözlerinle al sana kurban. Ne zaman istersen ez canımı. Bir yerde sen müşriğin yanında dalgına sene kurban istersen bu canımı algına sene kurban sen müşriğin yanında dalgına sene kurban istersen bu canımı algına sene kurban. Bu şehirdenin hem senaristi hem menajeri hem prodüseri bütün bu işleri gören bak bütün bu sahnelerimizi reallaştıran güzel dostumuz Müşfik Abbasçı için bir alkış isterim sizlerden. Qatasın alım, ay sintuş. Bizim bu şəhərdənin ən yadda qalan, ən sevilən səhnələrindən biri toy səhnəsi hal-hazırda sizin alqışlarınızla. Bay, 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 bay. Gəl bir məni xalqla da çək bir sel. Ürəkdən alqışlayaq. Yaxşıdır. Rəhmətliklər burada yoxdur özləri, muskatları deyirəm. Amma ruhları buradadır. İnanmırsınız? Bir əl çalın bunlara, əl çalın. Mən çəksən, xəbər elə də. Gəl, yaxından çək. Yaxından gəl. Sən Allah, bu kişi zədə olar, mən döydürməyəsən. Sağ lazım, bağ lazım döyürəm. Səkizdən oradan çək. Ayə, evin tikilsin sənin, ayə, saat 3-dir, bəylə gəlin gediblər təzə urmaqdı evlərinə, pulu sayıb, bölüb, həccü bölüşdürüb eləyiblər, çoxdan da xoş vaxt olurlar, toyun ikinci günlük yaşayırlar, çıx cəhənnəm ol, sən də xaravana, mən də gedim öz evimə, eşiyimə, balalarım var ağına. Bağışla, əzizim, bağışla, səni gözlətdim yağışda, bağışla, nə olur? Saat 11'di,
Amin kardeşim. Şirin düşer şirdi. Amin kardeşim. Sen Denize ve kişiyle evli olmuşsun. Yok ne, sen de başı karaptın. Elcan. Elcan. He Selcan. He. Elcan hatun eşkine. He bildim bildim. Doğulmuşam İyezen'de. Yaşıyorum Umgayet'te. Ben seni çok evirem. Evgilim bu mahnı senin içindir. Tebrik ederim, ay ben. Ağol, ağol, ağol. Ah, anıvı, anıvı. Yok, canı bilir. Canıvı sağ eylesin. Ağ eylesin, ağ eylesin. Ağol, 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 ağol. Ay beyimiz bir yerde okuya. Sirtiş okuya. Okuya da. Okuya bir yerde. Ha. Birazdan uduş, mehteşem uduş olacak. Finalda. Alkışlarınız bu şehirde için bir yerde 3-4 canımızla bağlıyız. Bu torpağa bu ele sıralanıp dağ kimi gelin bireye lele. Son 2-3-4 Azerbaycan eğilme, Azerbaycan tükenme. Bir kere kalsan bayrağı başkız bir daha inmez elime. Rafa'yı can elime Azerbaycan büyürme. Seyda Dadaşıma bir kere kalkan bayrağı hiç vakit gelmez bir yerde. Yaşa! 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 Yaşa benim halkım. Yaşa! Yaşa! Yaşa Azerbaycan. Tamaşaçılar sizler. Yaşa. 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 Yaşa Azerbaycan. Bir yerde son kez. Yaşa. Yaşa. Yaşa, yaşa, yaşa Azerbaycan'ım. Var olun aziz doğma kaçmazlar. Çok sağ olun. Çok sağ olun. Aziz kaçmazlar, bugün bu komandayla, bu heyetle sizin karşınızda iştirak yerde çıkış yerde. Bizim heyetin bir kismi sahnede değil, sahne arkasında çalışan bizim dostlar, kardeşler var. PTS'de eyleşenleri xüsusi salamlayıram dostlar. Hamınız sağ olun, var olun, operatorlarımız, texniki heyet, hamınız var olun. İndi keçek esas meseleye icazınızla. Bayaqları bizim aparıcımız Rəşad müəllim qeyd elədi ki, bu günləri konsertin sonunda Kaçmaz'da 5 şanslı bizim tamaşaçı seçiləcək, müəyyən olacaq. Hansılar ki sabahları inşallah Rafael'la, Coşkun'la birlikdə biz gedib hədiyələri təqdim eləyəcəyik. Gəlin bir-bir başlayaq icazənizlə. Elə başlayaq. Elə shift, shift məndən. Fərhad Məhərrəm. Telefon nömrəsinin son 4 rəqəmi 12-00. Xanım, Fərhadov Məhərrəm, sizin nəyinizdir? Qardaşınızdır. Allah ömür versin. Final yağından bir gözəl, balaca bir təam hazırlayırsınız. Yaxşı yemək hazırlayırsınız. Coşkunun istəyi ilə də bu. Yaxşı yemək hazırlayırsınız. Bəli. Final yağı ilə, xaçmaz pomidoru ilə, yumurta da olar, pomidor yumurta da olar. Ələkbər Əkbərov. Ələkbər Əkbərov. 86-14 nömrəli telefonla. Sabah əlaqə saxlayırıq. İkinci şanslı tamaşaçımız müəyyən oldu. Comərdova Aysel. Comər. Buradadır. Comər. Aysel xanım buradasınız. Aysel xanım burada. Başla, yox. Yavru mənəs o. Nu faqadı, nu. Növbəti şanslı tamaşaçını iz etin. İz Eçin. Ağ ol, ağ ol, ağ ol. Çox. Mən görmürəm ki, balamsan bir dənə onu. Asif Şalbuzov səhv eləmirəmsə. Rəşad müəllim, siz yaxşısınız. Şalbuzov. Şalbuzov.
Asif Şalbuzov. Telefon nömrəsinin son 4 rəqəmi 1914. Buyurun Rafael müəllim. Final yağlarının final Xaçmazdakı final şanslı bəxtəvəri siz təyin edin. İsmailov Bəhruz. Zalda var İsmailov Bəhruz yoxdur. Telefon nömrəsinin son 2 rəqəmi 4 rəqəmi 1920. İsmailov Bəhruz, sabahları inşallah sizdəyik. Gəl. Dünənki konsertdən şanslı tamaşaçımız buradadır. Restoranda. İndi gedirik onları təbrik eləyək. Ad günü eləyəcəklər. İndi final yağını da təqdim eləyək. Hədiyyəsini də yağda təqdim eləyək. Yağda yerinə düşər. Hə. Gedək. Final. Bağlı qapılar açır. Salam verək. Üzlərində. Necəsiniz? Nə var, nə yox? Var. Gəlsən bunlar. Salam verək. Dünənki konsertdə. Dünənki konsertdə qalib olmuş. Xəbəriniz var. Gizə xanım idi, hə? Siz idiniz qalib. Deyəsən. Deyəsən yox idi, orada da. Gəlin bunu dəqiqləşdirək, əziz tamaşaçılar. Çünki bu hədiyyəni hamı qazanmaq istəyir, amma dəqiq konsertdə olmusunuz? Yox, mən konsertdə olmamışam bir də. Yaxşı. Onda gələn, bu da sizi. Biz gedək. Talibimiz. Aa, buradadır, hafa, gəl. Ay, salam, nəleyküm. Salam, nəleyküm. Soru cəbəlcədən, dünən konsertdə olmuşsunuz. Yox, dünən konsertdə olmuşsunuz da, bəli, olmuşsunuz, hə? Necəsiniz? Sağ ol, yaxşıyım. Siz necəsiniz? Hoş gəlmişsiniz, həmişə siz gəlirsiniz. Bu şəhərdə final var, kampaniyası davam edir. Üzümü, Rafael? Bəli, davam edir, özü də yüksək səviyyədə. Heçdir. Konsertə bir bilet alarsan, finaldan hədiyyə qazanarsan. 5-6 manata yağı əldə ediblər və çəklə bizim konsertdə iştirak ediblər. Bu gözəl Ağbir şeyimiz. Sən aldın indi. Neçə yaşındasın? 10 yaşındasın. Yaxşı qalmışsan maşallah. Təbrik edirik. Final yağından yarımpaq. Yarımpaq? Yarpaq, yarpaq yaxşı. Yarpaq, yarpaq da. Nənə yaxşı bişirir də, hə? Yaxşı bişirir. Allah nəyə can sağlığı versin. Bax, bu hədiyələri də indi sizə təqdim edəcəyik. Bunlar da sizə. Deyə bol-bol baxasınız. Qarşımızda da final yağından düşmüş yeməklər. Bu sənin hədiyə. Sizi həmçə televizorda görürdük, indi canlı gördük. Peşman oldun? Həb sevindik, yox. Canlı görəndə qorxmadınız bizdən? Yox, yox, valla. Hədiyəvi götürmək istəmirsən, hə? Olay, mən sadəcə hədiyə daşıyamam. Bir əsr amacaçılar. Bir orucundan yiyirsən. Ola, bunlar da sən. Qalibimizi təbrik elədik, hədiyəmizi təqdim elədik. Necə deyərlər, bu şəhərdə? Bu şəhərdə final var. Bu şəhərdə final var. Siz mə konsertə gəlməmişdiniz, hə? Biri hanı bəs, biri... Ürəklə, sizinlə, final. Belə əziz tamaşaçılar, növbəti şanslı qalibimizin evinə gəlmiş, amma mərtəbəsini dedi, yəqin ki, qonşulardan soruşaq. Axtarıb taparıq da. Bizə kim qapı açmaz, sən də? 2, 3, 4... Soruşa gedəydi. Hayır yəsi. Aa, salam əleyküm, necəsən? Nə var, nə yox? Dilini sal içəri də. Adın nədir? Nihal. Nihal. Məhərəm Çingilin evi ardadır burdan. Gedə göstər, gəl. Dava getdi, göstər. Gəl, gəl, gəl. Məhərəm Məhərimgilin evidir. Salam əleyküm. O da səhv gəlmişsin, gedə. Bu kimsə yol göstərdi. Allah, bunu evə apar. Salam əleyküm. Apar evi bizə. Ola. Final yağından nəsə pişirmişsə. Salam nələkim. Siz konsertdəydiniz, salam nələkim. Deməli, əziz tamaşaçılar, bizim qalibimiz, adınız nə oldu? Elnarə. Elnarə xanım dünən konsertdə iştirak elədi, çıxış elədi. Deyən, operatorumuza yer ayıraq. Və çəkdən sizin adınız. Maşallah, hamız bu evdə yaşıyorsunuz. Bəh, bəh. Baxın, görüm. Müşvik, sür. Komandan sür bura, gəl. Bax, bizdə kimləndir, bax, kim verdiniz? İndi hansı bizim idi, bilmədim. Ona qədər də vermirəm eskirini sizə. Harada istəyirsiniz, oturun başda. Təbrik edirik. Necəsən, nə var, nə yox? Bəli, bəli, bəli. Sevinirsən ki, qalibsən, hə? Qalibimizin... Qalibimizin...
Sadece bir çekle bu Məhrəm müəllimin ailəsinin bəxti gətirdi. Biz ilk növbədə final yağlarını təqdim eləyək. Siz də konsert edindən. Yadınlar, hə. Siz də konsert edin. Oturun da sən alın, utanmayın. Konsert hoşunuza gəldi. Bir dənə onu da alqışlayaq bu şəhərdəni. Halal olsun. Əsas hədiyəmiz var ki, əziz tamaşaçılar, o indi gələcək. Artıq buradadır. Təbrik edin, Məhərəm, bol-bol toz təmizləyəsən. Deməli, bax, bu toz soran super hədiyədir qalibimizə. Heç nə, 5 manat verir, Rafar. Deyəm bir dəqiqə, mən maraqlıdır. O hədiyəni sən uzmursan da. İndi sən evlisən. İndi onu bacıya verəcəksən, yoxsa yoldaşıma verəcəksən. Heç şimdi də. Təbrik edirik. Təbrik edirik. Bu şəhərdə final var! Çox istidir, amma hədiyəni təqdim eləməyə gəlmişik. İnşallah yaxşı sərin sular olar. Sağdan xəbərim var da. Yəqin buradır ya, sonra səhv olar. Yemək vaxtıdır, yəqin final yağı ilə nəsə pişiriblər. Yəqin final yağından. Adam belə fındıq qönündə həm seçdi, bir kəllə vursun, heç nə böyle. Ay, evyəsi. Gəl indi bu fındıqla. Gəl, gözləyirəm. Fındıqla paxlava elə. Gəl. Gəl, buyurun. Keç. Salam mələkim, əgər deyirlərsə gəlin, biz də gəlirik. Çünki bilirlər ki, əli dolu gəlirik. Necə deyərlər, bu şəhərdə final var. Bizim növbəti qalibimiz, şanslı qalibimiz, necə deyərlər, final yağı alıb və qalibimiz olub. O gözəl yağlardan sizə təqdim eləyəcəyik. Amma super hədiyəmiz də var. Bax, super hədiyəmiz bizim bu gözəl evinizin daha da tozsuz, zibilsiz olmağını arzuluyoruq. Hürriyyə təmizdir maşallah eviniz, eşiyiniz. Bu da sizə finalın hədiyəsi. Necədir? 5 manata neçə almışdınız yəni? 4 manata. 4 manata neçə qəpiyə? Neçə qəpiyə. Sammallı bir hədiyə. Ona görə bu... Və hədiyələrlə də yanaşı. Bəli. Burada xüsusi hədiyələr. Bax, bəli. Görsünüz. Görsünüz. 3 bacı. Bunun da bəli. Deməli... Şey. Üç bacı dolması pişirsən, onun üstündə paxlava, çünki həyətdə fındıq gördü. Bəli. Bundandakı salatlara hər şey istifadə edə bilərsiniz. Nə istəyirsiniz? İstifadə edirsiniz, biz çoxdan istifadə edirsiniz finala. Dadı xoşuna gəlir. Əyvallah, qəşəngdir. Salam da, siz də final alın, bax belə şanslı oyunlarda iştirak edin. Bu təqdim kim kimə eləyər, ay Rəfay. Ancaq final alıcılarla. Bəli. Kənd sakinləri deyim, bir dənə daş götürüm döyüm də qapını. Kənd sakinləri siz. Hə. Ay, Ələkbər. Salam, nələkim, Ələkbər müəllim. Necəsiniz, nə var, nə yox? Xoş gəlmişsiniz. Sağ olasınız, sağ olasınız. Ələkbər müəllim o evdə yaşıyor. Rəfin, bura, bura, bura. Düz 30 il. Rəfin, nəsən? Haa, sən o israfını deyirsən, ödə deyəlim orada. Doğrudan səhv gəlmişik. Həri. Siz hansı məlum? Sizin adınız nədir? Vahid qonşusu. Vahid qonşusu. Deyir, uzaq qohumdansa yaxın qonşu. Nədir? Bu şəhərdə final var. Hə? Xoş gəlmiş. Sağ olasın. Ona görə... Şəyə əziyyət vermişiz. Vermişik. Bu final sizin qəşək yeməklər pişirəsi. İşlədirsiniz final. Necə olur da abi? Yaxşıdır pişir. Yerli maldır da. Ay, evyəsi, it yoxdur qapıda. Demə, it öz yanına götürmüş. Salam, mələkim, salam, mələkim. Şanslı bir oyunçusan, udmusan. Biz də gəlmişik, inşallah sənə hədiyələrimi verək. Rəfari görməmsiniz. Halallıq ver də. Fındıq yiyir. Səfərsən, yayda çox fındıq yeməzlər. Bunu təzə yığıblar, bu hələ qurumalıdır. Bu satışçındır. Bu yağları çəkdi belə. Bu yağı qazanmısan. Sonra. Bu yağ Rafaildan. Bax, bu yağ coşqundan. Bu da müşviqdən. Bu da müşviqdən. Bu da müşviqdən. Nəinki final var bu şəhərdə, bax. Bax, belə şart xəbərlər də var. Telefona bax. Can sağlığı ilə. Sənin deyil, verərsən əmiyə oldu. Eviniz ruzulu, bərəkətli olsun. Final yağı da əskiyə olmasın. Biz getdik. Hələlik, sağ olun. Sağ olun, sağ olun. Sağ olun.
Sağ olun. Sağ olun. Sağ olun. Bağışlayın. Gelen deme tek geleceğim. Sağ ol. Sağ ol. Gel Arif'a. Çatmışık. Bu da nöbeti. Haçmaz'ın kendi. Alsın lan. Göster görüm alsın. Salam Nelik. Tatlı yemeğler pişirəsiniz bu yağlarla. Biz de bu yağlardan size hediye getirmişik. Ama esas hediyeni vereceği oğlumuza da. Olsun. Bəh, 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 bəh. Yallah, salamu aleyküm. Maşallah, yayın istisi. Gözel bir cennet mekandayıq. Sən belə o bazarlıq eləmək üçün növbəti dəfə. Gəlin, bak, belə gözel çanta elde elədim. Bak, görürsün nə qəşəng. Sağ olun. Sağ olun. Xeyir günlərdə işləməsə. Ama bizim doğrudan da yaxşı hediye. Arafa, yüreğe patladı. Ha, ha. Güzel hediye. Çok sağ olun. Allah canınızı sağ olun. Xeyir haberler eşidəsiz. Heç 3 manat 40 kəpiyə ya 4 manat neçə 60 kəpiyə. 4 manat 60 kəpiyə. 60-70 kəpiyə. Telefon almışsan bu vaxta ya. Evlisən də təbii ki. Bu xanım bu kimə çatacaq? Üzündür anam. Onu özləri aydınlaşdırır. Ya, yo, yo, maraqlıdır. Baxarıq. Baxarıq. Ha, evin kişisi deyil, baxarıq. Yaxşı. Təbrik edirik bir daha qalibimizi. Can sağlığına xeyir xəbərlər eşidəsiniz. Bu şəhərdə final var. Final var.